Bakıda yerleşen 20 nömrəli məktəb liseydə şagirdlərin kütləvi şəkildə qızılcayı yoluxması barədə iddialar yayılıb. Doğru Xəbər Azərbaycan kanalı Qafqaz Info İstinadən xəbər verir ki, bu barədə sosial şəbəkələrdə məlumatlar paylaşılıb. Məsələ ilə əlaqədar təhsil müəssisəsinə sorğu ünvanladıq. Məktəbdən sorğumuza cavab olaraq bildirildi ki, 9 şagird və 1 müəllim qızılcayı yoluxub. Məktəbdə bir sinifdə 10 şagirdin qızılcayı yoluxması haqqında məlumat həqiqətə uyğun deyil. Ümumiyyətlə məktəb üzrə indiyə qədər 9 şagird və 1 müəllimin qızılcayı yoluxması, yəni müxtəlif vaxtlarda ayrı-ayrı siniflər üzrə qeydə alınıb deyə təhsil müəssisəsindən bildirildi.